ATƏT-in Parlament Assambliyasının vitse-prezidenti, Azərbaycan Milli Məclisinin deputatı Azay Quliyev, qurumun siyasi məsələlər və təhlükəsizlik üzrə ümumi komitəsinin Berlində keçirilən iclasında həmkarlarının regional təhlükəsizlik məsələlərində etimadın möhkəmləndirilməsi üzrə dialoqu intensivləşdirməyə çağırıb. Yerli mətbuat xəbər verir ki, Azay Quliyevin sözlərinə görə silahlanma üzrə nəzarət barədə istənilən danışıq münaqişələrin ilkin səbəbi nəzərə alınmaqla aparılmalı, ümumi kontekstdən ayrı-ayrı elementlər çıxarılmamalıdır. Etimad çatışmazlığı hər hansı mexanizmin olmaması və ya görülən tədbirlərin azlığından deyil, ayrı-ayrı dövlətlərin bütün sənədlərdə, o cümlədən ATƏT-in sənədlərində də əksini tapan beynəlxalq hüququn normalarına aşkar məhər qoymamasının nəticəsidir. Əsrin dörddə birindən çoxdur ki, biz regionumuzda suverenliyin və ərazi bütövlüyünün pozulduğunu müşahidə edirik. Bir çox münaqişələrin əsasında elə bu cür pozulma dayanır, deyən Azay Quliyev, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsini buna əyani nümunə kimi göstərib. Deputat, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal edilmiş ərazilərində qeyri-qanuni təlimlərini və Ermənistanın bu ərazilərdə öz hərbi cəbhəxanasını, o cümlədən 45 minli işğalçı hərbi bölməsini beynəlxalq monitorinqdən gizlətməsi barədə müəyyən edilmiş faktları xatırladıb. Bu, regional təhlükəsizliyə ciddi təhdiddir, deyə Azay Quliyev vurğulayıb.